Herkesi salamlayıram, müəllimlərimizi salamlayıram. Fikirləşirsiniz ki, bu məktəb kimləri yetişdirib? Bu məktəb Elməddini yetişdirib, bu məktəb Anarı yetişdirib, bu məktəb Cavidi yetişdirib, bu məktəb Elmiri yetişdirib, bu məktəb Qoşqarı yetişdirib, Şamonu yetişdirib bu məktəb. Bu məktəb Maarif Səfərov Elmini, Vətən Müharibəsinin qəhrəmanı yetişdirib. Bəli, bəli. Yəni bu məktəblə fəxr eləmək lazım. Kərimlərimizin fəxridir bu. Yəni bu, o cümlədən qazilər var burada. Yəni bu qazilər Niyaməddin öz, belə deyim də, öz işini ataraq, yəni təmanına güdmədən döyüşlərdə iştirak elədi. Bunun özü bir qəhrəmanlıqdır. Mən heç mən xidmətdə idi, mənim vəzifə borcum idi o. Amma Niyaməddinin o döyüşdə iştirak eləməyə can atmağı onun bir özü bir qəhrəmanlıqdır. Birinci növbədə bu təhsil verən müəllimlər. Yəni onlara borcluyuq, çünki bizi belə bir evladlar yetişdirib. Həqiqətən. Vətənpərvər evladlar yetişdirir. Ona görə də bugünkü gündə, yəni siz gənclərə, gələcəkdə Vətən müharibəsinin qəhrəmanı, milli qəhrəman ola bilər ki, izlə, tək müharibə olmasın, yəni olarsa. Yəni bu məktəb qəhrəmanlar yetişdirir.